Həmin ildə Ramazan günlərinin birində dostlardan biri mənə dedi ki, iftara 2 saat qalmışdı təxminən. Dedi ki, işin yoxdursa dur gəl Muğam mərkəzinə. Orada ustad sənətkarımız Əyyub Yaqubovun konserti var Nəsimi ilə bağlı. Getdik, orada boş yer yox idi, hamı gəlmişdi və 2 saatdan çox bunlar konsert verdilər. Təxminən 1 saatını Əyyub Yaqubov Nəsiminin qəzəllərini əzbər oxudur. Təsəvvür eləyin ki, orada indi xeyli insanlar da Ramazan ayında oruç saxlamışdılar. Heç kim mən düşünürəm orada iftar vaxtı, çünki iftardan 1 saat sonra qutardı o tədbir. Heç yadlarına da Qətiyyən hamının o aclığı orada getdi. Əzizim, bu bir reallıqdır. Bu təkcə Azərbaycana aid deyil, Şərqə aid deyil. Bu reallıqdır. İnsanın qəbul etdiyi qidalar iki cürdür. Bir mənəvi qidalar, bir fizioloji maddi qidalar və mənəvi qidaların təsiri insan həyatında danılmazdır, şübhəsizdir. Gedir bir teatra, bir filmə baxır, bir teatra tamaşa edir, bir konsertə, o mənəvi qidadır da. Bir də var, sözün estetikası, məzmunun estetikası. Estetika deyəndə biz zahiri gözəlliyi nəzərə tuturuq. Bir də var, söz deyilir, o sözün estetikası.